Salam hörmətli tamaşaçılar. Çox gözəl bir sual gəlib mənə. Bu qəbir əzabı haqqında məlumat verərsinizmi? Qısa məlumat verim sizə. Ümumiyyətlə insanın canı boğazına gəldiyi zaman, yəni insanın bədənindən ruh çıxdığı zaman insanın artıq bu dünyayla bütün əlaqələr kəsilir. O yəni bu dünyanı tərk eləyir. Bilirsiniz ki, bu sonradan deyirlər ki, qəlbirdə də əzab olur, bəzi baxız, internetdə şəkillər çıxır, bəzi görüntülər çıxır, ilan insanı uddu, neynədir, nəkir və münkir sənə qəlbirdə suallar verir, dininlə, peyğəmbərin kim. Bu İslamın etiketinə uyğun deyil. İslamda qəbir əzabıdır, heç bir anlayış yoxdur. Bu sonradan İslama daxil olmuş məsələlərdir. Mən keçən görüşlərimizdə sizə paganist mədəniyyətlər haqqında danışarkən bu mədəniyyətlərdən İslam təsirlənmiş də bunlardan girmişdir bizə. Yəni, qəbir əzabından belə bir şey olsaydı, qəbir əzabından çox rahatlıqla insanı xilas eləmək vardı. İnsanı qəbirdən götürərdin, salardın morqa, heç ki bastırmazdın, onu heç kəs qəbirdə də əziyyət eləməzdi. Bəli, Səcdə surəsinin 21-ci ayətini bir etalon olaraq göstərirlər ki, misal olaraq, nümunə olaraq bunu göstərirlər. Səcdə surəsinin 21-ci ayətində qabağımızda burada Məkkə edilmiş bir surədir. Deməli, 30 ayətdən ibarət surədir. And olsun ki, biz onlardan inkar deyərək qiyamətdən böyük əzabına, dünya xəfif əzabına. Burada qəbir əzabı deyə bir anlayış yoxdur. İnsanlar, bəli, bu kitabları yazmaq üçün, bu kitabları satmaq üçün və özlərinin səltənətlərini sürmək üçün insanlara belə bir anlayış yükləyiblər. Və insanlar da buna, yəni qəbir əzabı deyə bir anlayış İslam dində yoxdur, belə bir şey yoxdur. Yəni qəbirdə heç bir mələk gəlib sizdən bir soğuq sual eləmir. Sizin əzabınız o birisi dünyadadır. Yəni qiyamət gündə olan əzab və soğuq sualdan, daha doğrusu soğuq sualdan sonraki həyatdır. Əzab oradadır. Yəni cəhənnəmə gedəcəksiniz, cənnətə gedəcəksiniz, cəhənnəmdəki olan əzabdır. Yəni yer üzündə hal-hazırda, yəni bunların göstərdiyi, referans verdikləri Səcdə surəsinin 21-ci ayəti və Mömin surəsinin 46-cı ayəti ki, bunların ancaq bunu deyirlər ki, burada yazılır. Mömin surəsinin 46-cı ayəti Firon dövründən, Musa peyğəmbər Firon dövründən bəhs edib. Orada qəbir əzabında dair bir şey yoxdur. Yəni heç bir mələk gəlib sizə nəkir və münkir deyə bir mələk belə bir anlayış yoxdur. Çünki nəkir və münkir bunlar bir siz belə yəni nəkir ərəb dilində pis, münkir ondan da pis deməkdir. Yəni iki Allah Taala mələk heç pis olar mı? Yəni pis mələk gəlib səndən bir şey soruşar mı? Bu boş fasfasa, yəni İslam bu deyil. Yəni bizə öyrətilən, bizə gəlib çatan İslam bu deyil. İslamın qaynağı Məhəmməd Peyğəmbərin dövründədir. Yəni qəbir əzabı, Məhəmməd Peyğəmbər əsl vaq qəbir əzabı deyib əzabdan bəhs eləməyib. Nə də bizim əsas olaraq heç bir zaman pozulmayan kitabımız Quran-ı Kərimdə bir anlayış yoxdur. Nə qəbirdə sizə bir mələk gələcək, nə də kimsə pis adam susa sizi udacaq, yox nə bir torpaq parçalanacaq, üstünüzə torpaq atacaq, şey partlayacaq, belə bir şeylər yoxdur. Siz insan bu dünyada işini görür, bu dünyadan köçür, əzabı və mükafatı o dünyada verəcək. Yəni bu dünyada qəbir əzabı, yəni qəbrin içərisində olan bir əzabdan bəhs edilmir. Bundan xilas olmaq istəyirsən, yenə təkrar edirəm ki, moqda qoyarsan və ya suyun içərisində saxlayarsan, mumiyalayarsan, heç qəbir əzabı baş verməz. Çox sağ olun, bu qədər bəhs edəyəm məncə.